sonra ölkədə lokal xarakterli məhdudiyyətlərin tətbiq edilməsi nəzərdə tutulur. Bunu tibbi ərazi bölmələrinin idarə etmə birliyinin idarə heyətinin sədri Ramil Bayramlı Nazirlər Kabineti yanında operativ qərargahın briefingində çıxışı zamanı deyib. O bildirib ki, yoluxma göstəricisi yüksək olan rayonlarda qaydalara daha da sərtləşdirilə bilər. Bu barədə qərar masa üzərindədir. Ona görə də vətəndaşlar daha diqqətli olmalıdır.